Faciə. Cəllabadlı gənc dəm qazından boğularaq həyatını itirdi. Ailənin yeganə oğul övladı idi. Cəllabad rayonunda ağır faciə baş verib. Gənc bir həyat gözlənilmədən və acı şəkildə sona çatıb. Sfera Az Qafqazinfoya istinadən xəbər verir ki, hadisə Sumqayıt şəhərində Ceyranbatan bağları yaşayış massivində qeydə alınıb. Belə ki, Cəllabad rayon sakini 2002-ci il təvəllüdlü Musa Nazimoğlu Məmişov kirayə yaşadığı mənzildə dəm qazından zəhərlənərək dünyasını dəyişib. İlkin məlumatlara görə mənzildə istilik sistemi ilə bağlı yaranan nasazlıq nəticəsində qaz sızması baş verib və gənc yatdığı halda zəhərlənərək həyatını itirib. Musanın qəfil ölümü ailəsini, yaxınlarını və onu tanıyan hər kəsi dərin sarsıntıya salıb. Bildirilir ki, o Cəllabad rayonunun Uzuntəpə kəndində yaşayan ailənin yeganə oğul övladı olub. Ailənin yaşadığı ağrı isə bununla da bitmir. Mərhumun bacısının həyat yoldaşı Vətən müharibəsində şəhid olub. Bu ardıcıl itkilər ailəyə ağır zərbə vurub. Gənc yaşında həyata gözlərini yuman Musanın arzuları, planları, gələcək ümidləri yarımçıq qalıb. Onun vaxtsız ölümü bir daha məişətdə təhlükəsizlik qaydalarına əməl etməyin nə qədər vacib olduğunu acı şəkildə xatırladır. Hazırda faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Ölümün dəqiq səbəbləri ekspertizadan sonra məlum olacaq. Allah rəhmət eləsin.